pensiya məsələsi ilə bağlı, pensiya yaşının statistik ortalama həddi ilə bağlı, pensiyanın kimlərə verilib-verilməməsi ilə bağlı ortada çox böyük yalanlar var. Bu yalanlardan biri mənə belə gəlir ki, ölkədə orta yaş həddinin kişilər üçün konkret olaraq 73-75 yaş göstərilməsidir və bu da hesab edirəm ki, bugün Azərbaycanda yaşayan hər bir insan üçün əlbəttə biraz fantastik bir rəqəm kimi görünür. Birincisi, biz ən yaxşı belə deyək də, həyat yaşayan insanlarla deməli münasibətdə oluruq, onları sosial şəbəkələrdən görürük və onların hansı yaşda həyatdan köçdüklərini eşidirik və bilirik. Əlbəttə 73-75 yaş son hədd kimi görünə bilər. Amma heç də bu orta yaş həddi kimi görünmür. Mən ümumiyyətlə hər hansı bir statistik rəqəmə inanmamışdan və statistik rəqəmi belə deyək də, kağız üzərində görməmişdən öncə onun tərəfdarıyam ki, həyatda həmin məsələnin belə deyək də, təcəllə tapdığı məkana gedək. Bu məkan şübhəsizdir ki, Azərbaycanda olan, Bakı şəhərində heç olmasa olan qəbirsanlıqlardır. Bu qəbirsanlıqlara girmək kifayətdir ki, və bu qəbirsanlıqda olan qəbirlərin üzərində olan təvəllüdləri və ölüm tarixlərini görmək kifayətdir ki, biz görək ki, insanlar hansı yaşda dünyadan köçürlər. İkinci bir yalan ondan ibarətdir ki, Azərbaycanda insanlara 50 yaşından sonra, 55 yaşından sonra təklif edirlər ki, işdən getsin. Niyə görə getsin? Hesab edirlər ki, yaşı çoxdur və yaxud işdən gedibsə təzədən işə düzəlmək şansları sıfıra bərabər olur. O yaşda insanları işə qəbul eləmirlər. Amma hesab edirlər ki, pensiya yaşı çox olmalıdır. Üçüncü böyük yalan məncə ondan ibarətdir ki, Avropa ilə müqayisə edirlər. Amma bu müqayisənin özü də çox böyük qüsurudur. Məsələn üçün, Avropada orta məktəb müəllimlərini 55 yaşından sonra pensiyaya göndərirlər və hesab edirlər ki, həmin yaşdan sonra yeni yetmələrlə, uşaqlarla işləmək çox çətindir bu yaşda olan insanlara. Yəni, müxtəlif peşələrdə olan insanlara, məsəl üçün, müəllimlərə daha tez təklif edirlər. Bəli, universitetdə olan müəllimlər başqa yaşda, əlbəttə, professorlar kimi dəvət oluna bilirlər. Amma konkret olaraq, məsəl üçün, əgər Almanyanı belə deyə də nümunə kimi götürmək istəyiriksə, o da Avropanın inkişaf etmiş bir ölkəsidir. Burada 55 yaşından sonra orta məktəbdə müəllimlərin yeni yetmə yaşında olan uşaqların psixologiyasını çox çətin dərk eləyəcəyini, eyni zamanda başqa nəsil olduğu üçün o nəsilin belə deyək də, həyata baxışlarını, o nəsilin həyatda belə deyək, müxtəlif dəyərlərini başa düşməyəcəyini nəzərə alaraq o müəllimləri sakitcə dəvət edirlər ki, onlar pensiyaya getsinlər və onlar da pensiyaya gedirlər və pensiya yaşları bu yaşda çatır.